Kulaqları cingildəsin, Allah canını sağ eləsin, həmişə güzəl günlərə xoş günlər olsun zəngilərə. Və bir dənə sağlıq deyirəm, sonra Üstad xanımdan mahnı istəyiblər. Üstad xanımın bir daha səsini eşidəcəyik. Eliz var, qadaslanara biraz rahat olaq, ürəyimin qadaslanırsa, mənim canım ciyərim. Növbə çatanda hamımız oynayacaq Eliz var, hamımız. Məsliyilə bəyimizin dostlarını salamlayam, bəyin dostları gəlsin. Zal Bey'in dostları, Allah canlarını sağ eylesin. Bütün dostlar. Dostlar, buyurun. Ve sonra xanlar kardeşinin siparişi oldu. İnşallah Müsala xanımla onu güzel bir ülkeye təqdim edersiniz. Zal Bey'in dostlarını her birini davet edirik. Allah can sağlığı versin. Peki, bu kadar sağ olun, Allah sağ olun. Allah canını sağ olasın. Var olun dostlar, canınız sağ olsun, buyurun. Hoş geldiniz. Hoş geldiniz, hoş geldiniz. Hoş geldiniz, hoş geldiniz. Hoş bulduk. Hoş bulduk. Hoş bulduk. İtibarla Muraz da gelsin. Kaç olur itibar Muraz? Dostlar. Come on.
Ciddi yazdım, ciddi sözler. Thank you.
olsun. Allah razı olsun. Her birinizden. Ve nöbet sağlığımızda apardılar. Uğurları hayır olsun. Sağlık için de ondan attılar. Nöbet sağlığımızda aile bile istedi, bile yazdırdı ki bu da bir hürmet alameti olarak yine de Qıraqdan gələn bütün qonaqları hər birini yazdırıblar ki, hər birini yenə də dəvət eləyək. Onlar bunlara dəyər verib gəliblərsə, bu da bunların dəyərdir ki, bir daha dəvət eləsinlər. Mən Reyhan bacıma xoş gəlirsən deyirəm yenə də Müzəffər qardaşının bir yerdə. O burada yoxdur, qulağa cəkləsin. Bəşir, Sakit, Zakir, Hər birinizə gözəl günlər, xoş günlər arzu edirik. Laləzər, yoldaşı Nazim, Büsarə, Tofiq. Xahiş edirik bunlar hər bir gəlsin. Sakit Əmoğlu da yəqin ki, buradadır, bizləri eşidir. Yenə də həyat yoldaşı yəqə buradadır da gəlsin. Allah canını sağ eləsin. Buyurun, bütün qonaqları dəvət edirik. Reyhan bacı, siz də gəlin, xahiş olunur. Qıraqdan gələnlər yenə də rəqs edirlər. Allah can sağlığı olsun hər birimizə. Bəşir, Sakit, Zakir. Rəna, Balakən, xahiş olunur. Balakəndən. Rusiyadan, Kazakistan'dan, Bakı'dan kimler var? Her birinizi bir daha davet edelim. Allah sizleri görsün. Rusiyadan, Kazakistan'dan gelenler her birinizi davet edelim. Buyurun. Bir daha adlarını çekelim. Bəşir, Sakit, Zakir. Yani hanımlar, analar, bacılar buradalar. Sakit Əmoğlu harada oturur? Belki bu adlar ben onu görebilirim. Yaşan buradalar mı? Bəşir haradadır. Sakit haradadır. Zakir de işte de onunla çağır. Fida.
Thank you.
Thank you.
sağ olun. Ay sağ olun. Ben hiçbir toyda... Qudalar var olsun, növbə qudalarındır, sağlıqlarımız var, amma hər kəs yenə oynayacaq. Maşallah olsun, öz xalqımızdır, babama bütün və bu tərəf. Amma oynayacaq sabaha kimi, kimin imkanı var, musiqi məndən oynamaq sizdən. Hörmətli qudalar var olun, Allah sizdən canını sağ eləsin. Buyurun, görüm indi gözəl qudalarımız, dəyərli qudalarımız.
Oh,